Hörmətli qonaqlarımız, Masazır qəsəbəsində Maşət yoluna yaxın bir ərazidə iki otaqlı belə bir həyət evimiz satışa çıxmışdı. 5 daş kürsü üzərindədir. Gördüyünüz kimi kiçik belə bir həyəti var. Qazı suyu işığı daimidir. Burada kombi üçün yer nəzərdə tutulur. Gördüyünüz kimi həyətin trapı var. Buradan əlavə avadanlıqları yığmaq üçün yer nəzərdə tutulur. Evə daxil olarkən gördüyünüz kimi pol laminatdır. Sövqlü aboylardan istifadə olunub. Girərkən sağ tərəfdə belə bir mətbax. Mətbaxla qarşı qarşıya belə bir yataq otağı. Gördüyünüz kimi ərzaq oradan aralıdır. Burası həyət evinin zalıdır. Və sonda belə bir sanitar qovşaq. Bu həyət evi ilə bağlı ətraflı məlumat.